Aparıcı İlgiz Əkbər həyat yoldaşı Əsmərdən danışıb. Axşam nöqtəsi xəbər verir ki, o aparıcısı olduğu proqramda koronavirus infeksiyasına yoluxduğu Ərəfəni xatırlayıb. İlgiz bildirib ki, infeksiyaya yoluxanda anası onun yanına gəlməyib. Evdə amma koronavirusa yoluxduğumu bildi. Anam tez özünü izolyasiya etdi. Amma həyat yoldaşım yox. Onu evdən qova bilmirdim. Maskasız mənə qulluq edirdi. Onunla bacara bilmirdim ki, mənə yaxın gəlmə. Başımın üstündən əl çəkmədi. Qeyd edək ki, İlgiz və Əsmər cütlüyünün bir qız evladı var.